Mehriban xanım, sizdən köməklik istəyirəm, bir hərbiçi ailəsi kimi. Sizdən kömək istəyirəm, mənə kömək edin, cənab nazirlərimiz. Kristal Abşeronda ev götürmüşəm ipotekaya. 6 aydır onun ödənişini eləyə bilmirəm. Bu əkiz balalarım rəh qüsurludur, yəni onların malizəsinə görə bu 6 aylıq ödənişim gecikmə olub. Ona görə də məni evdən çıxardı millət vəkilimiz Ağalar Vəliyev. Burada Günay xanımla əlbir olublar, beynəlxalq bankdır, MTK-sıdır. Dəfələrlə müraciət eləmişəm, mənə kömək eləyin. Mənim xəbərim olmadan mənim evimi əlimdən alıblar. İndi də mənim gəlirlər, qapımı döyürlər, təhqirəmi sözlər edirlər mənə. Deyirlər ki, evi boşaldın, çıxın evdən. Mən 4 uşaqla hara gedim. Xahiş edirəm, mənə köməkliyə eləyin. Mənə kömək edən yoxdur, kömək edir. Hərbiçi ailəsiyəm, 12 ildir yoldaşım hərbidə can verir. Vətənin keşiyində durur. Bizə kömək edin. Sizdən xahiş edirəm. Şıqlarımı da kəsirlər. Bu balamın ayağı şam yandırıb altını. Uşaq bilmədən şam düşüb, balamın ayağı yanıb şamda. 6 gündür şıqlarımı söndürürlər. Xahiş edirəm, bizə köməkliyə edin. Məcbur olmuşam ki, daha bir palatka qurur. Ona da pulum yoxdur, palatka qurur. Gəlin, mənim üçün palatka qurur. Qoy yatım həyətdə, 4 balamla birlikdə. Xahiş edirəm, kömək edin bizim. Kömək edin, xahiş edirəm. Bizə kömək edin, biz çöldə qalmışam. Salam, prezidentə. Salam, prezidentə verməkdir, prezident. Nə olar, bizə kömək edin, çöldə qalmışam.